Dünən, dövlət sərhəd xidmətinin hərbi helikopteri Xızır rayon ərazisində qəzaa uğrayıb. Qəza nəticəsində helikopterdə olan 16 nəfərdən 14-ü şəhid olub, ikisi yaralanıb. Yaralılardan biri hərbi pilot polkovnik leytenant Emil Cəfərov hadisənin necə baş verməsindən danışıb. Bizdə təlim uçuşları olmalı idi. Sancaçal aerodromundan qalxıb Qara Heybət poligonuna getməli idik. Eyni işi yerinə yetirmə mərhələsində helikopterin qəzası baş verdi. Polkovnik Leytenant həmçinin ayağının əzildiyini, sol qolunda sınıq olduğunu bildirərək, səhhətində başqa problemin olmadığını vurğulayıb. Qeyd edəkdiki, qəza nəticəsində 14 nəfər həlak olub, 2 nəfər yaralanıb. Faktla bağlı Baş Prokurorluğun istintaq idarəsində Cinayət Məcəlləsinin 352.2-ci Uçuş və ya uçuşa hazırlıq qaydalarını pozma, ehtiyatsızlıqdan 2 və ya daha çox şəxsin ölümünə səbəb olduqda və digər maddələrlə cinayət işi başlanıb, cinayət işinin istintağı baş prokuror tərəfindən xüsusi nəzarətə götürülüb.